Президент İlham Əliyev Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadəni qəbul edib. Azərbaycanda bütün sahələr kimi nəqliyyat sahəsində inkişaf etdiyini deyən dövlət başçısı bu irəliləyişin həm real layihələrdə özünü göstərdiyini, eyni zamanda da beynəlxalq təşkilatların hesabatlarında əksini tapdığını qeyd edib. Keçən il avtomobil yollarının tikintisi istiqamətində rekord nəticə əldə edilib. 1300 kilometr avtomobil yolu çəkilib. Beləliklə, həm şəhərlər arası nəqliyyatın işi yaxşılaşdırılıb, eyni zamanda da magistral yolların çəkilişi davam etdirilib, yüzlərlə kəndin yolu abadlaşdırılıb və yenidən qurulub. Hazırda Rusiya sərhədinə qədər yeni avtomagistral çəkilir və ilin sonuna qədər bu magistralın əsas hissəsi istismara veriləcək. Prezident İlham Əliyev bildirib ki, paralel olaraq Astara şəhərindən İran sərhədinə qədər yeni magistralın çəkilişi nəzərdə tutulur. Bu məsələ İran tərəfi ilə razılaşdırılıb. Beləliklə, yük avtomaşınları Astara şəhərinə girmədən birbaşa İran istiqamətinə gedə biləcək və yeni avtomobil körpüsü də tikiləcək. Bir neçə il bundan əvvəl iki ölkə arasında yeni dəmir yolu körpüsü tikilib və Şimal-Cənub nəqliyyat dəhlizinin fəaliyyəti üçün bunun böyük əhəmiyyəti olub. Əlbəttə, keçən il Şərq-Qərb nəqliyyat dəhlizi üzrə daha çox yüklər daşındı. Bu da təbiidir. Çünki Bakı-Tbilisi-Kars dəmir yolunun istismara verilməsindən sonra bu istiqamətdə böyük canlanma var. Və təkcə şərq istiqamətindən yox, eyni zamanda Rusiyadan, Azərbaycan üzərindən Türkiyə və Avropa istiqamətinə yüklərin daşınması müşahidə olunur və ildən ilə bu yüklərin həcmi artacaq. Beləliklə, Azərbaycan açıq dənizlərə çıxışı olmayan ölkə olaraq beynəlxalq, Avrasiya, nəqliyyat mərkəzlərinin birinə çevrilmişdir. Ölkə başçısı onu da bildirdi ki, bu ilki investisiya proqramında nəqliyyat sektorunun inkişafı üçün kifayət qədər böyük vəsait nəzərdə tutulub. Eyni zamanda avtomobil yollarının, dəmir yollarının çəkilişi ilə bağlı konkret layihələr icra ediləcək. Bu il Ləki-Qəbələ dəmir yolu istifadəyə veriləcək. Bakı-Yalama və Xudat-Şahdağ dəmir yollarının layihələndirilməsinə və inşasına başlanılacaq. Mənim göstərişimlə yeni taksi avtomaşınları da gətirilməlidir. Bu məsələ ilə bağlı məlumat verin, kontraktlar imzalanıb, yoxsa yox və nə vaxt yeni taksilər şəhərimizə gətiriləcək. Təşəkkür edirəm, cənab prezident. Bu sualla bağlı qeyd etmək istəyirdim ki, Azərbaycanda 1500 ədəd nomlu taksi fəaliyyət göstərir. Bizim nazirin tabirində 1200 ədəd nomlu taksi mövcuddur. Sizin tapşırığınıza əsasən biz 100 ədəd London taksi yeni müasir standartlara cavab verən 100 ədəd London taksisini sifariş etmişik və bu taksilər 2 ay ərzində Azərbaycana artıq hazır olacaq və 1 ayda onun gətirilməsi 3 ay ərzində Azərbaycana artıq olacaq. Və bu taksilərin fərqliliyi ondan ibarətdir ki, bu yanacaqla yox, elektriklə işləyir və bu tam şəkildə bir daha qeyd etmək istəyirəm, müasir standartlara cavab verir. Bizim indi digər şəhərlərimizdə taksi xidməti hansı səviyyədədir? Cənab prezident, bu regionlarda biz bu sahəyə daha çox diqqət etdirməliyik. Çünki burada standartlara, tam şəkildə standartlara cavab verməyən nəqliyyat vasitələri var və bu istiqamətdə biz öz işlərimizi aparırıq. Mən sizə tapşırıq verirəm ki, bu işləri ciddi təhlil edin. Hər bir şəhərdə nə qədər taksi fəaliyyət göstərir, taksi avtomaşınlarının keyfiyyəti nə səviyyədədir, təhlükəsizlik necə təmin edilir, hesablaşma necə aparılır və biz elə etməliyik ki, bizim bütün ilk növbədə böyük şəhərlərimizdə, ondan sonra bütün şəhərlərdə müasir taksi xidmətləri olsun. Müasir taksi dayanacaqları, sürücülərin hazırlanması, onların tibbi müayinədən keçməsi və hər bir sahədə olduğu kimi bu sahədə də nəqd hesablaşmasından biz kart hesablaşmaya keçməliyik. Taksometrlər quraşdırılmalıdır. Yəni, təkcə Bakıda yox, ilk növbədə bütün böyük şəhərlərdə və ondan sonraki mərhələdə digər şəhərlərdə. Bu, eyni zamanda avtobus nəqliyyatına da aiddir. Çünki hal-hazırda Bakı şəhərində və Sumqayıt şəhərində avtobus daşımaları, yəni sərnişin daşımaları müasir standartlara uyğundur. O da hər yerdə deyil, hələ də Bakı şəhərində
keyfiyyəti yüksək olmayan və demək olar ki, istismar müddəti bitmiş avtobuslar fəaliyyət göstərir və bu məqsədlə biz hər il 300 avtobus ölkəmizə gətizdiririk. İlk növbədə Gəncə şəhərində mənə verilən məlumata görə orada avtobus təsərrüfatı köhnəlib və digər şəhərlərdə nə qədər avtobus fəaliyyətdədir, nə qədər avtobus alınmalıdır. Yəni, ilk növbədə əlbəttə ki, paytaxt şəhəri Bakının bu məsələsi həll olunmalıdır, amma digər şəhərlərdə diqqətdən kənarda qalmamalıdır. Şəhərlər arası nəqliyyat necə öz həllini tapır və bu sahədə hansı problemlər var, hansı nailiyyətlər var? Möhtərəm Cənab Prezident, şəhərlər arası biz bu bir ay öncə gecə reysləri artıq istismara verdik və əsas məqsədimiz odur ki, bizim vətəndaşlar tək gündüz yox, eyni zamanda gecə reyslərindən istifadə etsinlər və bu reysləri biz müasir standartlara cavab verən MAN tipli nəqliyyat vasitələrini istifadə edirik. Eyni zamanda da biz bugün mövcud olan avtobus parkını daha yeni, daha müasir standartlara cavab verən artıq standartları biz təkmilləşdiririk və gələcəkdə də biz iş adamlarını bu standartlara cavab verilməsi üçün işlər aparacaq. Bu da çox önəmli məsələdir, çünki indi yolların keyfiyyəti artdıqca şəhərlər arası nəqliyyat avtobuslarla təmin edilir və əlbəttə ki, bu avtobuslar ən yüksək təhlükəsizlik normalara uyğun olmalıdır və bir halda ki, gecə reyslərinə siz başlamışsınız, mütləq bu avtobusların keyfiyyəti, təhlükəsizliyi, sürücülərin hazırlığı, onların maliyyədən keçmələri, bütün bunlar diqqət mərkəzində olmalıdır və bu sahədə də təftiş aparılmalıdır. Avtobusların neçə faizi tam standartlara cavab verir və bu sahədə daha çox özəl şirkətlər fəaliyyət göstərir. Onlara da dəstək göstərilməlidir ki, onlar da bu istiqamətdə öz fəaliyyətini daha da yüksək səviyyədə təmin edə bilsinlər. Bir məsələ də yük daşımaları ilə bağlıdır. İndi Azərbaycandan xaricə gedən yüklərin həcmi artır və artacaq. Qeyri-neft sektorumuz artır, qeyri-neft ixracımız keçən il 14% artıbdır. Ancaq bizim bir çox yüklərimizi xarici şirkətlər daşıyır. Bu da onunla bağlıdır ki, Azərbaycanda bu yük daşımaları sahəsində ciddi yəni avtomaşınlarla, yəni tırlarla daşınan yüklər yerli şirkətlər tərəfindən az təmin olunur. Ona görə bu məsələyə də diqqət yetirmək lazımdır. Birinci növbədə təhlil aparılmalıdır və mənə məruzə edilməlidir. Yük daşımalarının neçə faizi Azərbaycan şirkətləri tərəfindən icra edilir? Tır parkına baxış keçirilməlidir. Onların vəziyyəti nə yerdədir və onların sayı bizim artan istehsalımıza uyğundur yoxsa yox? Və əgər yeni tır maşınlarının alınmasında dövlət özəl şirkətlərə kömək edə bilərsə, biz bunu etməyə hazırıq. Bu sahəyə də güzəşli kreditlər verilə bilər. Çünki bir halda ki, Azərbaycanın nəqliyyat sektoru yüksək templərlə inkişaf edir və beynəlxalq təşkilatlar bunu yüksək qiymətləndirir, nəqliyyat sektorunda bütün komponentlər yüksək standartlara cavab verməlidir. Və əlbəttə hər bir ölkə istəyər ki, onun yükləri yerli şirkətlər tərəfindən daşınsın. Ona görə bu məsələ ilə bağlı sizə tapşırıq verirəm, təhlil aparın və məlumat verin. Keçən ilin noyabr ayında Qazaxıstanla Azərbaycan arasında yeni rabitə kabelinin çəkilməsinin təməl qoyma mərasimi keçirilmişdir. Bu da çox önəmli layihədir. İndi rabitə sahəsində, yüksək texnologiyalar sahəsində Azərbaycan böyük uğurlar əldə edib. Bakutel ənənəvi sərgi çox böyük diqqət cəlb edir. Bu istiqamətdə bu il hansı işlər
görüləcəkdir. Bu barədə məlumat verir. Cənab Prezident, deməli, Bakı ilə Qazaxıstanın birləşən fiber optik kanalı gələcəkdə Avropa ilə Asiyanı birləşdirən bir xətt olacaq. Bu da imkan yaradacaq ki, gələcəkdə Avropadan Çinə və digər ölkələrə biz interneti Azərbaycan üzərindən daşıyaq. Bu da gələcəkdə həm Azərbaycan və digər ölkələrdə internetə olan tələbatın öhdələməsi üçün və keyfiyyətli internetin istifadəsi üçün artıq bu işlər görüləcək. Azərbaycanda internet istifadəçilərinin sayı getdikcə artır və artıq 80%-ə çatıb deyən dövlət başçısı bildirib ki, ölkə əhalisini keyfiyyətli internetlə təmin etmək üçün əlavə vəsait də nəzərdə tutulmalıdır. Tural Əzimov, Kərəm Ələsgərov, ATV Xəbər.